Hər vaxtınız xeyir olsun. Sizə müasir bir anlayış haqqında danışmaq istəyirik. Agroturizm. Özü təqdim edeyim. Nuriyev Etibar Məsimoğlu, Biogarden təsərrüfatının rəhbəri. Bu təsərrüfat yerləşir Şəkidə, Etibar müəllim. Bəli, Şəki şəhərində, Öyrət kəndində, Keçməli bələdiyyəsinin inzibati ərazisindədir. Siz burada agroturizm bir məkanı yaratmışsınız. Bu agroturizm nədən başlayır? Əsas vacib elementlər nədir? Agroturizm əsasən bunun tarixinə çevrilib baxsaq, 56-cı ildə Fransada yaranıb, əsas məqsəd də kənd təsərrüfatını tənzimdən qutarıb, onu inkişaf fazasına çatdırmaq, şəhərdən insanları bu sahəyə, yəni kənd fəaliyyətini maraqlandırmaqdır. O cümlədən də mən də müəyyən Avropa ölkələrində olmuşam. Bu sahədə elə bir özümün istəyi ilə bərabər yığdığım təcrübələri 11 il ərzində bu məkana çevirmişəm. Əsas məqsədim agroturizmlə yanaşı Azərbaycanın kənd təsərrüfatının potensialları insanlara, istər daxili, istər xarici qonaqlara təqdim etmək olur. Bunun üçün etibar mən, biz baxırıq buradan ərəblər də gəlir, şəhər cəmaatı da gəlir. Burada nə tapırlar, nə görürlər? Çox maraqlı sual verirsiniz. 8 hektarlıq ərazidə Azərbaycanın bütün bölgələrini gəzmiş olurlar. Belə ki, Naxçıvan bölgəsinə aid bitkilər ayrı bir coşədədir. Sitrus meyvələr, Lənkəran masallı bölgəsi başqa bir ərazidədir. Və cilə meyvələr, burada Azərbaycanın flora və faunası ilə yanaşı, Yaponiyadan, Çindən, Amerikaya qədər dünyanın inkişaf eləmiş ölkələrindən bitkilər var. Nədir bunların maraq çəkən? Məsələn, mən sizə desəm ki, məsələn, indi solumuzda, sağımızda gördüyümüz börükcəm bu Amerikan sortudur, üçtaşdır. Bu insanlara maraqlı gəlir ki, Amerikadan olan bitkinin burada yetişdirilməsi. Bunun məndə iki sortu var, həm üçtaş, həm də ki, Chester sortu, 30-a yaxın çeşid olur. 20-dən yuxarı üzümün müxtəlif İspaniyadan, Rusiyadan, Türkiyədən, İrandan, Gürcüstandan, özümüzün yerli sortlar, bunlar hər biri maraqdır. Burada elə bir bitki yoxdur ki, Azərbaycanda olsun, bu məkanda olmasın. Çeşidlərimiz hədsiz çoxdur. Və çalışırıq ki, daha keyfiyyətli, çox üzrəm, insanlara daha şirin dad verəsi meyvələr yetişdirək. Elə bilirəm ki, buna da nail olmuş. Demək, sadə burada proses qurmuşsunuz da. İnsanlar gəlir bura, təbiət, müxtəlif meyvələr, bizim iqlimə aid olan, olmayan, müxtəlif bölgələrdən gətdiyiz. Burada gəzirlər, meyvəni dərirlər. Siz demişsiniz, yemək var, aparda yoxdur prinsipi ilə. Sonra aşağıda orada quşlar var, müxtəlif çaylar var, balıq yeri düzəltmişsiniz, hovuz var. İnsanlar gəzir, ailələrini oturub orada çay içirlər, dincəlirlər belə bir sakit məkanda. Və sonra gedirlər. Amma bu ödənişdir, eləmi? Bəli. Ödənişmə olmasının vacibliyi var. O, ondan ibarətdir ki, məsəl üçün, dünyada belə servislərdə yəni bu xidməti yoxdur. Mən özüm olaraq fikirləşmişəm ki, ödənişli olsun ki, insanlar istədiyi meyvəni, nəfsi nəyə çəkirsə, uşağından böyüyünə qədər, ürəyi istədiyi qədər yesin. Ondan əlavə, mövcud olan meyvələri daha yetkin formada özümüz də təqdim edirik. Oturacaqlarda otururlar, istirahət edirlər, bizim meyvədən əlavə olaraq da qəbul edirlər. İstədiyi təqdirdə də o da əlavə bir ödənişlidir ki, yəni günün qiymətinə görə istəsə alma yığa bilər, üzüm yığa bilər, yəni sərbəstdir. Amma o hissəsi ödənişlidir. Yəni digər servislə, yəni ödəniş haqqına aiddir özünün qəbullədiyi yediyi meyvələr. Amma onunla bərabər evinə də tabloda göstərilmiş qiymət əsasında meyvə ala bilər və yaxud da yığa bilər. Bax, indi biz bir yolda dayanmışıq. Bu yolu qədim Şəki üslubunda düzəltmişsiniz. Sağda, solda ağaclar, yuxarıda tal var və Amerikadan getdiyiniz böyürtkən. Gəlin bu böyürtkən əkin texnologiyasına danışaq. Bunu müxtəlif formada əkmək olar. İlk növbədə bitkinin haqqında anlayış olmalıdır. Siz bu formatı, yəni tağ formasında olmasını dediyiniz üçün bundan başlamaq. Amma bu o demək deyil ki, bu böyürtkən məhz bu qaydada yetişir. Yox, bunu müxtəlif verir. Mən insanları xoş görsün deyə və heç rastlaşmadığı bir formanı görsün deyə bundan istifadə eləmişəm. Həmçinin rentabilli təsərrüfat mənim üçün bir maraqlı bir sahədir. Məsələn, bu yoldur. O tağ formasında, tək böyürtkəndə öyle, bu getsək, üzümdə də var, çividə də var. Bu formada əkilməklə yol masivinin də təsərrüfatın rentabilinə bir dəstəyidir. Həm gözəllikdir, həm çox dürüstlərəm məhsuldur. Gələn turistlərin də ən xoşladığı odur ki, elə əziyyət çəkmədən bütün bu meyvələrdən dada-dada geyirlər. İndi bugün biz böyürtkənin yanında dayanmışıq, biraz qarşıya geysək çivi də var, əlavə böyürtkən də var, üzüm də var və s. və s. Bu dekordur. Yəni bu mənim fərdi düşüncəmdir. Amma dünyanın başqa yerlərində belə olmur. Mən indi digər ərazidə siz baxmışsınız ki, 2 metr oruq hündürlükdən də istifadə eləmişəm, 3 metr oruqdan da ümumiyyətlə bunu 3 metr oya qədər qaldırmaq olur. Ondan sonra cırraşma gedir. Yəni
Əkinlər fərqlidir. Baxır kim nəyi necə yanaşır. Bir o arası var ki, bu əkin qaydalarına və onun aqrotexnik xidmətinə ciddi yanaşmaq lazımdır. Tək gözəlliyi tutsan, məsələn burada havalanma getməz, bütün məhsul yəni bata bilər. Mən bütün bağı gəzdim, kifayət qədər ciddi yanaşmışsınız. Bağda xəstəliyin əlaməti yoxdur, ağaclarda budamaları düzgün aparmışsınız, zədələnmələr yoxdur. Bunu necə təmir edirsiniz 8 hektarda? Hər bir işə girişəndə onun mütəxəssisləri var. Məsələn, budama işinə əsasən Quba Xaçma zonasından gələn mütəxəssisləri dəvət edirəm ildə bir dəfə. Əslində iki dəfə də olar, çünki elə bitki var ki, onun avqust ayında da yaşıl budaması gedir. Amma mən payız aylarında əsasən Qubadan gəlir. Məsələn, üzümçülük savxozundan üzümləri mütəxəssislər gəlib budayırlar. Hər bir işin öz mütəxəssisi var. Bununla yanaşı xəstəliklə olmaması bu onu göstərir ki, payız dövründə yarpaq tökümündən sonra bitkilərə, zərərvericilərə qarşı mücadilə aparmaq lazımdır. İlk növbədə də yaz da tumurcuqdan qabaq, tumurcuqdan sonra. Əgər bu mücadiləri yaxşı aparlarsa, demək olar ki, xəstəliyin kökü kəsilmiş vəziyyətdə olur. Əgər qonşu ərazidən bura hər hansı bir xəstəlik gəlməzsə. Sadə burada siz qaydadan istifadə edirsiniz də. O böyürtkəni zəhmət olmasa özünüz göstərin, öz ələməyizdir, göz nurunuzdur. Sappa sağlamdır. Necə gedir onun yetişmə fazası? Heç belə razılaşaq ki, bunu əkin qaydasından incəlik başlayır. Yəni payız ayında, ən əsası. Bu indi məhsulda gördüyünüz budaqlar yerindən kəsilməlidir. Burada yeni zoğlar var. Hansı siz indi orada görmürsünüz. O yeni zoğlar gələn il üçün məhsul verməlidir. Əgər mən bunu saxlayaramsa, mən bunu praktikadan 11 ildə keçirirəm. Əgər mən bunu saxlayaramsa, bu qocalmaya doğru gedəsidir. Məhsul cırraşasıdır. Siz pişir verirsinizsa, hər bir, hələ buradan mütəmadi olaraq bu meyvələr dərlənib. Bu belə deyil, bu daha məhsuldar bir sortdur. Ondan başqa, aqrotik əkin qaydasından sonra ardıcıl olaraq yemlənmə necə getməlidir? Axı mən dedim, bura orqanikdir. Bu ən çox sevdiyi quş üzvü kübrəsinin qışqırılmış vəziyyətində ayda bir dəfə qış aylarının çıxmaq şərti ilə yemlənməsi. Toyuq kübrəsi deyirsiniz. Toyuq kübrəsi qışqırılmış vəziyyətdə 10 litrə, 1 litr olmaq. Onu da özünə məxsus dozası var. Baxır kim nə qədər, nə cür hazırlayır. Bu onu çox sevir. Bir də suyu sevir, suvarma. Yəni hər bir bitkiyə çeşidinə görə, növünə görə personalla yanaşmaq lazımdır. Bunu mən tətbiq eləyə bilmərəm ki, bütün bitkilərə aiddir. Məsələn, bizdə Hollandiyadan, Amerikadan, Almaniyadan çiyələk növləri var. Bunlar hamısı üzvü leyka formasında qidalanma gedir. Yəni, bitkilərin orqanik olması üçün əziyyət çəkilir və çəkilməlidir. Məhz ki, bu yolu biz tutmuşuq ki, orqanik məhsul yetişir. Bu çətinliklər də bizim üçün xoşdur. Ümumiyyətlə, bir də çeşidə diqqətli olmalıyıq ki, biz hansı növü seçmişik? Bu, məsəl üçün, börüşəmlərin içərisində üç tac dillə, rus dilində trikarona. Bu, ən məhsuldarlığıdır. Həm bir balaca meyvəsi yer olsa da turşa meyillidir. Bu da şəkər xəstələri üçün əvəzsiz bir nemətdir. Kompot, mürəbbə bu cür də qəbul edə bilər, naturada belə də qəbul edə bilər. 40 günə yaxın da məhsul verir. Amma Chester sortu şirin növdür, yeri növdür. 20 gün müddətində öz məhsulunu verməsini başa çatdırır. Yəni bu işləri, xırdalıqları ona görə deyirəm ki, bunlar əvvəlcədən öyrənilməlidir. Ondan sonra praktikadan keçirdikcə, təcrübə artdıqca çeşidlərə, yəni daha diqqətli insanlar yanaşır. İndi etibar edirəm, bax arxadan görsün xarici vətəndaşlar gəzməkdən gəlir. Bəli. Onlar gəzməyə başa çatdırırlar, eləmi? O bəli. Qabaqda nəyə baxdılar, nəyə maraq göstərdilər? Siz qabaqda deyəncə girişdən başlasaq, hər kvadratda bitki var. Onlar moruqda istifadə elədilər, börkəmdən istifadə elədilər, cəvəldən istifadə elədilər, armuddan istifadə elədilər, alçadan müxtəlif meyvələri naturada özləri dənləyib qəbul elədi. Hələ çox üzr istəyirəm, çal üzümlərinin də dadına baxdılar, hansı ola hələ yetişməyib. Yəni, onlara sərbəstlik verilsə də, izah işi aparılsa da, onların doğal haqqında biz maneçilik törətmirik. O cümlədən də özümüz məsləhət bildiyimiz meyvələri həmin çeşiddə onlara qonaq edirik. İki saat müddəsində göl kənarında, balıqların, şəlalərin yanında, müxtəlif yerlərdə tam dincələ bilirlər. Mən elə başa düşürüm ki, buradan çıxan insanlar aura nöqtəyi nəzərindən ruhu da təzələnir, fərqli bir abu havada gedirlər. Biz görürük, uzan o ölkələrdən, Ərəbistandan, xarici vətəndaşlar gəlir bura. Aqroturizmin ölkəmizdə gələcəyini necə qiymətləndirirsiniz? Var bu potensial? Yüksək səviyyədə. Mən buna inanmasaydım və özüm praktik olaraq bunu əgər sizə göstərməsə, deməli, inamsızlığım harcısı olur. Bu o qədər, dedim axı ki, Fransada yaranıb və belə bir statistik məlumatı sizə deyim ki, daha aydın olsun. Hal-hazırda 2017-ci ilin statistik məlumatı, internetdən götürdüyüm məlumat üçün deyə bilərəm ki,
Fransanın ümumi turizmdən əldə elədiyi gəlirin 15%-i aqroturizmin hesabına yaranır. Bu az-azında elə bu rəqəmlər özü deyir ki, dünyada bu nə qədər populyar bir sahədir. O cümlədən də əyan olaraq siz görürsünüz ki, istər daxili qonaqlar, istər xarici qonaqlar belə bir məkan üçün necə həvəs göstərirlər. Söhbət burada meyvələrin yeməyi yox, gözəllik içərisində, yaşıllığın içərisində olmaq, o dəqiqələri keçirmək xüsusi bir zövqdür. Və bugündən sizin bir əməkdaşlığınız başlayır. Bir layihə var, adı nədir o layihənin? Şəhərdən kəndə. Şəhərdən kəndə. Bəli. Neyinirik, insanları şəhərdən kəndə gətirmək istəyirik? Birincisi istəyirik, ikincisi mən 11 ilimi sərf eləmişəm ki, insanlar... Mən özüm də Şəkinin şəhər ərazisində böyümüşəm. Mən bu sahədən biraz uzaq olmuşam. Əgər mən öz həyatımda bunu görmüşəmsə, demək, hər bir insan buna maraq göstərir. Əgər siz dərindən bilmək istəyirsiniz, mən sizə deyim. Və siz bilin, son zamanlar, son 5 il müddətində gənc insanların kənd təsərrüfatına çox böyük marağı yaranıb. Mənə olan müraciətlərdən, bura gələn insanların hər bir qonaq kimi gəlmir, öyrənməyə də gəlir. Onlar mənim fərdi olaraq qonaqlarımdır. Və onlarda olan marağı mən sözlə çatdıra bilmirəm. Və mən ümid edirəm ki, bu sahə qısa müddətdə, əgər biz fermerləri düzgün bu sahəni təbliğ eləyəriksə və onları bu işlərə yönəlməsində əlimizdən gələni eləyəriksə, qısa müddətdə regionlarda bundan da gözəl təsərrüfatın formalaşması mümkündür. Və hər kəs də əyanı olaraq görəsidir ki, İstər yeri, istər xarici turistlərin buna nə qədər marağı var. Orqanik məhsul. Bu günlərin bütün dünya bunun üzərində çalışır. Hər kəs istəyir ki, özü dərsin, özü görsün, istədiyini dərsin. Kəndi hiss eləsin də, kəndi duysun. Əlbət. O gözəlliyi. Əlbət. Atalar misalı var da, deyir, meyvəni ağaçdan qırıb yeməyin, özgə ləzzəti var. Bugün elə bilirəm ki, siz də həmin o anları yaşadınız. Bəli, yaşadı. Xeylaq da meyvə yedi yaşı. Allah xoş olsun. Heç qıranda da qorxmadı, çünki o azadlığı vermişdi bizə. Bəli, Allah xoş olsun. Buranın gözəlliyi elə insanların ruhunu oxşamaqdır. Əgər burada yediyoz meyvələrin dadı sizi qanilidirsə, bu gözəllik sizi qanilidirsə, deməli mənim bu 11 ilim əbəs yetməyir. Əbəs yetməyir, bəli. Çox sağ olun, Azərbaycanda ilk ümumi nədir? Şəkir rayonunda yerləşən aqroturizm bölgəsi və bu, deməli, 11 ildir bu layihə üzərində çalışan Etibar müəllim fikirlərini sizə çatdırdıq, dostlar. Hələlik. Minnətdarım.